Qoç, sizi çox maraqlı gün gözləyir. Düzdür, başlanğıcda tələskənlikdən və boş təlaşdan qaçmaq çətin olacaq və bəzi qoçlar üçün bu, şübhəsiz ki, narahatlığa səbəb olacaq. Ancaq bürc nümayəndələri emosiyaların öhdəsindən tez gələcək və müsbət əhval-ruhiyyəyə uyğunlaşacaqlar. Yaxşılığa doğru dəyişikliklər sizi çox gözlətməyəcək. Gün xoşa gəlməz sürprizlər gətirə bilər. Hər şey istədiyiniz kimi alınmayacaq və başqalarının hərəkətləri sizi əsəbləşdirə bilər. Ancaq bu, ciddi problemlər gətirməyəcək və sakit olsanız, kiçik çətinliklərin öhdəsindən tez gələcəksiniz. Təcrübə və sağlam düşüncə sizə necə davranacağınızı söyləyəcək və intuisiyanız yeni tanışlara tez bir zamanda yanaşmağa kömək edəcək. Günün başlanğıcı olduqca qarışıq ola bilər. Hətta bu dəfə böyük planları olan qoçlar da ciddi əhval-ruhiyyəyə girib vaxtında hərəkətə keçməkdə çətinlik çəkəcək. Özünüzü öhdəliklərə bağlamayın, yerinə yetiriləcəyinə dair ən kiçik bir şübhəniz varsa, söz verməsəniz daha yaxşıdır. Şərtliyi bir kənara atın. Problemləri qeyri-trivial yollarla həll etməyə çalışsanız, səyləriniz uğurla başa çatacaq. Sürətlə çalışın, tez qərarlar qəbul edin. İntuisiyanıza güvənin. Yaradıcılıq enerjiniz çoxdur. Məqsədə doğru aparan yolda qarşınızı kəsə biləcək yeganə məqam heç bir ehtiyac duyulmadığı təqdirdə nüansları mürəkkəbləşdirməyin, həddən artıq emosionallıq əhvalınıza mənfi təsir edəcək. Səsküylü əyləncələrə qatılmayın, ailəvi istirahətə üstünlük verin, çox cəhdləriniz yaxşı nəticə verəcək, ən cəsarətli təşəbbüslər də uğurlu olacaq. Ulduzlar şəxsi münasibətlərdə təşəbbüsü ələ keçirən bürc nümayəndələrinə dəstək verəcək, kiçik pul gəliri ehtimalı var ola bilər ki, borclarınız qaytarılsın və ya uzun müddət əvvəl görülən işlərə görə sizə maaş verilsin. Uğurlu alış-veriş etmək imkanı yaranacaq, günün ikinci yarısı uğurlu təsadüflər, maraqlı söhbətlər və xoş görüşlərlə səxavətli olacaq. Uzun müddət görmədiyiniz insanlarla ünsiyyət qurmaq üçün əla vaxtdır. Gözlənilməz təkliflər və dəvətlər ola bilər. Çox tərəddüd etmədən onlarla razılaşacaqsınız və peşman olmayacaqsınız. Buğa. Yalnız öz işinizlə deyil, başqalarının işləri ilə də məşğul olmalısınız. Ancaq bu, qıcıqlanmaya səbəb olmayacaq. Kömək istəyənlərə kömək etməkdən məmnun olacaq, ehtiyacı olan insanlara gözəl məsləhətlər verəcəksiniz. Liderlik keyfiyyətləriniz bugün xüsusilə aydın görünəcək və istənilən təklifiniz şübhəsiz ki, dəstək alacaq. Gün faydalı işlər üçün əlverişli olacaq. Həm tanış işlərin, həm də tamamilə yeni işlərin öhdəsindən yaxşı gələcəksiniz. Əvvəllər həll edilə bilməyən problemlər birdən-birə asanlıqla həll olunacaq. Ulduzlar sizin tərəfinizdə olacaq, onların dəstəyi sayəsində siz rəqibləriniz üzərində inamlı qələbə qazana və rəqiblərinizi xeyli geridə qoya biləcəksiniz. Gün ünsiyyət üçün əlverişli olacaq. Müxtəlif insanlarla asanlıqla anlaşacaqsınız və yaxın vaxtlara qədər son dərəcə xoşa gəlməz olan münasibətlər də normallaşacaq. Bir çox fikir ayrılıqları və mübahisələr keçmişdə qalacaq. Əvvəllər gərgin olan münasibətləri yaxşılaşdırmaq şansı olacaq. Gün ərzində diqqəti əldən verməyin. Fatalist olmayın, hər şeyi taleyin ümidinə buraxaraq ətalətlə davranmayın. Əzmkar olsanız, çətin problemlərin öhdəsindən gələ bilərsiniz. Kimsədən çəkinməyin, qorxmayın. Günün ikinci yarısında yaxın ətrafınızdakı insanlarla qarşılıqlı inama və etibara əsaslanmış təmaslar qurun. Yaxınlarınızla münasibətləri aydınlaşdırmağa çalışmayın. Köhnə inciklikləri xatırlayaraq işgüzar tərəfdaşla mübahisələrə rəvac verməyin. Gün faydalı işlər üçün də münasibdir. Siz vaxt itirmək istəməyəcəksiniz və yəqin ki, eyni anda bir neçə problemi necə həll edəcəyinizi anlayacaqsınız. Bəzi köhnə planlara qayıda bilərsiniz. Uzun müddətli müttəfiqlər onları həyata keçirməkdə sizə kömək etməkdən məmnun olacaqlar, sevdiklərinizlə tam səmimi ola bilərsiniz, sizi düzgün başa düşəcək və hər şeydə sizə dəstək olacaqlar. Ailədə xoş hadisələr, xoş xəbərlər və maraqlı təkliflər ehtimal olunur, yeni mənbələr də daxil olmaqla nağd pul daxil olmaları mümkündür. Bəzi buğalar çox uğurlu alışlar edəcəklər, baxmayaraq ki, onlar haqqında qərar sözün əsl mənasında anında veriləcək. Axşam saatları ailə tədbiri və ya dostlarla görüş üçün münasibdir. Əkizlər,
Siz təxəyyül və ixtiraçılıq tələb edən işlərə diqqət yetirməlisiniz, onları sizdən yaxşı heç kim bacarmaz. Siz nəinki demək olar ki, parlaq bir şey hazırlaya biləcəksiniz, həm də planınızı dərhal hər kəs üçün uğurlu şəkildə həyata keçirəcəksiniz. Xoş görüşlər və maraqlı söhbətlər az olmayacaq. Bugün yəqin ki, işləri qaydasına sala və çoxdan diqqət tələb edən məsələləri həll edə biləcəksiniz. Gözlədiyinizdən daha yaxşı nəticələr əldə edəcəksiniz. Peşəkar vəzifələrin öhdəsindən mükəmməl gələcəksiniz və bu diqqətdən kənarda qalmayacaq. Nüfuzlu insanlar tezliklə sizə maraqlı bir şey təklif edəcəklər. Xoşladığınız insanla tanış olmaq üçün əla gündür. Düzgün təəssürat yaratmaq çox asan olacaq, sadəcə təbii və rahat davranın. Yeni tanışlar sizin yumor duyğunuzu və çox şeyə qeyri-adi baxışınızı yüksək qiymətləndirəcəklər. Uzun müddətdir dost olduğunuz insanlar sizinlə vaxt keçirməkdən məmnun olacaq və istənilən təklifə həvəslə cavab verəcəklər. Kreditlərlə bağlı ödənişləri gecikdirməyin. Maliyyə öhdəliklərinizi unutmayın. Nəzərdə tutulmamış, qəfil alış üçün böyük məbləğdə pula ehtiyac yarana bilər. Günün ikinci yarısında uğura nail olmaq istəyirsinizsə, məsləhətlərə qulaq asmayın. İşin öhdəsindən yaxşı bildiyiniz üsul və vasitə ilə gələ bilərsiniz. Uzaq görən olun, sizi gözləyən təhlükələri təxminləməyi bacarın, gün təhsil üçün əlverişli olacaq. Faydalı ola biləcək hər şeyi dərhal yadda saxlayacaqsınız. Şəxsi münasibətlərdə müsbət meyllərin təsiri üstünlük təşkil edəcək. Yaxınlarınızı sevindirəcəksiniz, onlar da eyni cür cavab verməyə çalışacaqlar. Xoş sürprizlər az olmayacaq, emosional fon əlverişli olacaq və ən sadə şeylər belə sizi xoşbəxt edəcək. Ləzzətli yemək, sevimli musiqi və ya məzəli film. Dostlarla əyləncəli görüş baş tutacaq. Sevən əkizləri xüsusi romantik axşam gözləyir. Xərçəng. Heç nəyə görə narahat olmamağa çalışın. Bugün özünüzə bir az qeyri-ciddi olmaq və ya şansa güvənmək sərbəstliyi verə bilərsiniz. Çox şey yaxşı olacaq, ulduzların dəstəyi sayəsində üzərinizə götürdüyünüz hər işi yaxşı bacaracaqsınız. Şübhəsiz ki, müxtəlif insanlarla ortaq dil tapmaq və ruhdan düşənlərin əhvalını tez qaldırmaq bacarığınız faydalı olacaq. Günün birinci yarısında diqqətinizi artıq tanış olan problemlərin həllinə yönəltməlisiniz, burada çətinliklərdən qorxmaq lazım deyil. Etibarlı müttəfiqlərlə birgə çalışan xərçənglərin yolunda ciddi maneələr olmayacaq. Daha sonra diqqətinizi maliyyə məsələlərinin həllinə yönəltməli olacaqsınız. Ehtiyatlılıq faydalı olacaq. Lazımsız şeylərə pul xərcləməyə tələsməyin. Planladığınız işləri tez başa vuracaqsınız və çox səy göstərməyə ehtiyac qalmayacaq. Bir çox problemlər öz-özünə həll olunacaq, vəziyyətin əlverişli olması bəzi xərçənglərə uzun müddətli rəqibləri üzərində üstünlük əldə etməyə kömək edəcək. Adi, gündəlik qayğıların çözümü və rutin işlərin görülməsi üçün əlverişli zamandır. Uğurunuz fatumdan yox, bilik və bacarıqlarınızdan asılıdır. Riskli anlaşmalar, sövdələşmələr məsləhət deyil. İşgüzar tərəfdaşlardan və ya inandığınız insanlardan biri maraqlarınıza zidd hərəkət edəcək. Təəssüflənməyin, günün ikinci yarısında yaxınlarınızla münasibətlərinizdə sərinlik yaratmayın. Səhhətinizə fikir verin. Yarımçıq qalmış işi başa vurun, ehtiyatı əldən verməyin, gün alış-veriş üçün əlverişlidir. Həqiqətən yaxşı şeyləri seçəcəksiniz və onlar üçün lazım olduğundan artıq pul ödəməyəcəksiniz. Yaxınlarınızla ünsiyyətdə gərgin anlar istisna edilmir, lakin siz ciddi münaqişələrdən qaçmaq üçün bir yol tapacaqsınız, bütün gün ünsiyyət üçün əlverişli olacaq. İstər yaxın adamlarla, istərsə də yeni tanışlarla anlaşmağınız asan olacaq. Sevdiyiniz insanla görüş sizə çoxlu müsbət emosiyalar bəxş edəcək. Səhər kifayət qədər güclü olan müsbət tendensiyaların təsiri zaman keçdikcə daha da güclənəcək. Bir çox xərçənglər bunu uzun müddət xatırlayacaqlar. Şir. Tez hərəkət etməli olacaqsınız və bunu bəyənəcəksiniz. Əvvəlcə nəyin həll olunacağı və nəyin təxirə salına biləcəyi dərhal aydın olacaq. Bir işdə köməyə ehtiyacınız varsa, dərhal yaxınlıqda istənilən xahişinizi yerinə yetirməyə hazır olan insanlar olacaq. Vacib və mürəkkəb məsələləri öz üzərinizə götürə bilərsiniz, onların öhdəsindən mükəmməl gələcəksiniz. Tələsik ciddi qərarlar verməmək daha yaxşıdır.
Bir anlık impulslara teslim olsanız, sonradan pişman olduğunuz bir şey söyleye veya edebilirsiniz. Həmkarlarla xırda fikir ayrılıqları və mübahisələr bəzi şirlərin diqqətini cəmləməsinə mani olacaq. İşi dəqiqlik və xırda detallara diqqət tələb edən bürc nümayəndələri üçün xüsusilə çətin olacaq. Yaxşı dincəlmək, dostların əhatəsində yaxşı vaxt keçirmək və əvvəllər vaxtınız olmayan işlərlə məşğul olmaq fürsəti yaranacaq. Bir çox şirlər bugün əla vaxt keçirəcəklər. Bununla belə, bu, həmişə əsaslandırılmayan əhəmiyyətli fərclər tələb edə bilər. Vurnuxma, tələskənlik, əsəblərin tarıma çəkilməsini vəd edən gündür. Uğursuz situasiya problemlərin sayını artıracaq. Buna rəğmən, əhvalınızı pozmayın. Nikbin olun. Yaradıcılıq enerjisi və aktivlik bir sıra çətinlikləri həll etməyə, maniyələri keçməyə imkan verəcək. Günün ikinci yarısında yaxınlarınızla ünsiyyətdə diqqətli olun. Qəfil sözlər kiminsə xətrinə dəyə bilər. Ürək qırmayın. Günün birinci yarısında başqaları ilə anlaşmaq çətin ola bilər, lakin ikinci yarı ünsiyyət üçün əlverişli olacaq. Siz dərhal yeni tanışlarınızda xoş təəssürat yaradacaq, sevdiklərinizi mükəmməl başa düşəcəksiniz. Günün ilk yarısında müstəqil hərəkət etmək daha yaxşıdır. Bu, istədiyiniz nəticəni əldə etməyinizi asanlaşdıracaq. Sonradan ünsiyyət üçün əlverişli zaman olacaq. Çox adamla anlaşa, yeni tanışlarda xoş təəssürat yarada biləcəksiniz. Çox güman ki, nağd pul daxil olmaları, o cümlədən gözlənilməzlər və sizi çox sevindirəcək hədiyyələr olacaq. Bəzi şirlər sevdiklərinin ən dərin istəklərini təxmin etdikləri üçün çox təsirlənəcəklər. Günorta sizi çoxlu heyrətamiz və xoş hadisələr gözləyir. Qız, bir çox işlərdə uğur qazanacaqsınız, əvvəllər edə bilmədiyiniz işləri mükəmməl şəkildə yerinə yetirəcəksiniz. Ulduzlar günü sevdikləri ilə keçirməyə qərar verən qızlara xüsusi dəstək göstərəcəklər. Bürcün bu cür nümayəndələrinin sevinmək üçün bir çox səbəbləri olacaq və xoş sürprizlər də az olmayacaq. Gün iş və biznes haqqında danışmaq, peşəkar planları müzakirə etmək və karyeranızı inkişaf etdirmək üçün münasibdir. Təcrübəsi və biliyi sizi hörmət etməyə ruhlandıran insanlarla ünsiyyət qurmaq fürsətini qaçırmayın. Çox faydalı məsləhətlər almaq şansınız olacaq. Günün başlanğıcı mühüm söhbətlər üçün münasibdir. Söhbətin nədən getdiyi önəmli deyil, hər halda düzgün sözlər və inandırıcı arqumentlər tapacaqsınız. Hətta əvvəllər yalnız öz mövqeyini nəzərə alanlar da sizin fikrinizi dinləyəcəklər. Bu zaman həm də maliyyə məsələlərinin həlli üçün əlverişli olacaq. Proseslər və baş verən hadisələr sizdən həm əqli, həm də fiziki aktivlik tələb edir. Az danışıb, çox iş görün. Qarşınıza qoyduğunuz hədəfləri təftiş edin. Bitkin konsepsiyanız olmalıdır. Günün ikinci yarısında çətin məsələnin həllində, müşkülün çözülməsində həmkarın və ya tanışın məsləhəti dadınıza çatacaq. Sevdiyiniz insan sizə tam dəstək verəcək. Onun qayğısına qalın, daha sonra yığılıb qalmış məsələləri sakitcə və tələsmədən həll etmək, uzun müddətdir alınmayan işləri görmək imkanı yaranacaq. Bəzi qızlar uzun müddət özlərini lazım olmayan bir şeyi sərfəli şəkildə sata biləcəklər. Nağd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən hədiyyələr ola bilər. Onlar faydalı olacaq, eviniz üçün bəzi faydalı şeylər ala və yaxınlarınızı sevindirə biləcəksiniz. Axşam ünsiyyət üçün xüsusilə əlverişli olacaq. Ola bilsin ki, son vaxtlar çox darıxdığınız bir insanla qarşılaşacaqsınız, səfərlər yaxşı keçəcək. Ətraf mühitin dəyişməsi sizi sevindirəcək və ruhlandıracaq və sizə tanış vəziyyətlərə yeni tərzdə baxmağa kömək edəcək. Tərəzi. Günün ilk yarısı qeyri-rəsmi şəraitdə ünsiyyət, dostlar və qohumlarla görüşlər üçün əlverişli olacaq. Maraqlı və vacib məsələləri müzakirə edə, gələcək planlar haqqında danışa biləcəksiniz. Gözlənilməz və çox cəlbedici təkliflər mümkündür. Əgər bunları yaxşı tanıdığınız insanlar verərsə, çox çəkinmədən razılaşa bilərsiniz. Gün çox məhsuldar olacaq. Biznesdə uğur qazanmaq gözlədiyinizdən də asan olacaq. Əhəmiyyətli bir işi üzərinizə götürə bilərsiniz. Ulduzların dəstəyi sayəsində istədiyiniz nəticəni tez əldə edəcəksiniz. Faydalı tanışlıqlar sayəsində çox güman ki, bəzi tərəzilər nüfuzlu müttəfiqlər tapacaqlar. İntuisiyanız sizə bəzi çətin işlərin öhdəsindən gəlməyin vaxtının gəldiyini söyləyəcək və bu səhv olmayacaq.
Bu gün uzun müddətdir mümkün olmayan işlərin öhdəsindən mükəmməl gəlmək, ciddi məsələləri həll etmək şansınız olacaq. Bəzi tərəzilər də bəzi vacib məlumatları ilk olaraq alacaq və ondan öz xeyrinə istifadə edəcəklər. Asan qələbələrə bel bağlamayın. Nəzərdə tutduğunuz işləri çətinliklə həyata keçirəcəksiniz. Nəticələr isə sizi sevindirəcək. Çalışdığınız kollektivdə mövqelərinizi möhkəmləndirə bilərsiniz. Texniki fəaliyyətlə məşğul olanlar üçün münasib zamandır. Heç bir səbəb olmadan münaqişəyə başlamayın, gün faydalı tanışlıqlar vəd edir. Uğurlarınız və nailiyyətləriniz haqqında danışmaq və ən yaxşı tərəfinizi göstərmək fürsətini qaçırmayın. Yalançı təvazökarlıqdan imtina edilməlidir. Siz böyük uğur əldə etmisiniz və çoxları bunu necə bacardığınızı bilmək istəyir. Bəzi fikir ayrılıqları yaransa belə uzun mübahisələrdən qaçmaq üçün bir yol tapacaqsınız. Axşam sevən tərəzi üçün xoş sürprizlər vəd edilir. Romantik bir görüş qeyri-adi və yadda qalan ola bilər, günün ikinci yarısı da sizi sevindirəcək. Bu zaman emosional fon xüsusilə əlverişli olacaq. Bəzi xırda anlaşılmazlıqlar yaransa belə nə sizin, nə də yaxınlarınızın əhval-ruhiyyəsini pozmayacaq. Əqrəb. Narahatlıqlar çox olacaq, amma hər şeyin öhdəsindən mükəmməl gələcəksiniz. Bugün bir çox əqrəblər üçün heç nəyi gözdən qaçırmadan bir neçə işi eyni anda görə bilmək bacarığı çox faydalı olacaq. Çətin ki, hər hansı vacib məsələni həll etməli olacaqsınız, lakin bu baş verərsə, intuisiyanız dərhal sizə necə hərəkət edəcəyinizi söyləyəcək. Siz çox işdə yaxşısınız və səbr etsəniz, uğur qazanacaqsınız. Bəzi əqrəblər uzun müddət nəticə verməyən işlərin öhdəsindən necə gələcəyini başa düşəcək. Bacarıq və ixtiraçılıq bürcün nümayəndələrinə güclü rəqiblərə qalib gəlməyə və onları çox geridə qoymağa kömək edəcək. Öz təcrübənizə və sağlam düşüncəyə etibar edin, bu, xoşa gəlməz anlardan və çətin vəziyyətlərdən qaçmaq üçün kifayət edəcək. Ancaq başqalarının məsləhəti çətin ki, faydalı olsun. Və bu təəccüblü deyil, çünki tövsiyələr sizi yaxşı tanımayan və yalnız məqsəd və niyyətləriniz barədə təxmin edə bilən insanlar tərəfindən veriləcək. Adi günlərlə müqayisədə daha qətiyyətli, iradəli olun. Xırda məsələlər sizi çaşdırmasın, ruhdan salmasın. Kiçik detallar işinizin son nəticəsinə ciddi təsir edə bilər. Çevik, mütəhərrik olun. Bütün məsələlərdə rəqibləri qabaqlamaq üçün yollar arayın. Günün ikinci yarısında fəaliyyət müstəvisində və ya məişət məsələlərində qeyri-standart düşünmək gərəkdir. Yaxınlarınızla münasibətlərin müəyyən korreksiyaya, yenilənmələrə ehtiyacı var. Günün anlaşılmazlıqlar və ya kiçik gündəlik problemlər olmadan keçməsi çətin olacaq. Bununla belə əhvalınızı pozmayacaqlar. Sevinç üçün səbəblər olacaq. Əvvəlcə zəhlətökən olacaq, amma tezliklə bundan necə istifadə edəcəyinizi başa düşəcəksiniz. Axşam ailə məsələləri, qohumlarla ünsiyyət, dostlarla görüşlər üçün münasibdir. Xoş tanışlıqlar mümkündür, dostluq və ya romantik münasibətlərin başlanğıcı mümkündür. Yeni münasibətlər xoş sürprizlərlə zəngin olacaq. Oxatan. Çox tələsməsəniz və tez bir zamanda bəzi qərarlar qəbul etməsəniz, gün yaxşı keçəcək. Görməli işiniz çox olsa da, fəaliyyət planı hazırlamaq və müttəfiqlərinizlə müzakirə etmək üçün hələ vaxt var. Bugün bütün oxatanlar improvizasiya edə bilməyəcəklər, ona görə də strategiyanı əvvəlcədən düşünmək daha yaxşıdır. Mümkün qədər tez ciddi əhval-ruhiyyəyə girməyə çalışın. Günün ilk yarısı vacib məsələlər üçün münasibdir və əvvəllər hamını çaşdıran məsələləri həll etmək şansı verəcək. Ancaq zaman keçdikcə diqqətiniz daha çox dağılacaq, daha çox şirinlikləndirici hisslər olacaq, ona görə də başladığınız işi başa çatdırmaq asan olmayacaq. Xoş tanışlıqlar mümkündür, onlardan biri romantik davam ala bilər. Dostluq münasibətlərinin başlanması da istisna deyil. Sizin maraqlarınızı və həyata baxışlarınızı bölüşən insanlarla tanış olacaqsınız, onlarla ünsiyyət çox xoş olacaq. Sayıq və diqqətli olun. Ən kiçik səhvin fəsadları böyük, ağrılı ola bilər. Emosional davranmayın. Hisslərə qapılsanız, məqsədə doğru aparan yoldan sapmaq təhlükəsi yaranacaq. Maliyyə məsələlərində risk etməyin. Şübhəli əməliyyatlara qatılmayın, günün ikinci yarısında əmək kollektivində haqqınızda şayiələr və intriqalar yarana bilər. Çətin situasiyanı danışıqlarla, müzakirələrlə çözməyə çalışın.
yaxınlarınızla təmaslarda həssas olun. Ötənlərdəki inciklikləri bağışlamağa, müvəqqəti də olsa unutmağa çalışın, gün alış-veriş və əməliyyatlar üçün münasibdir. Maliyyə ilə əlaqəli hər şeydə intuisiyanıza güvənməkdən çəkinməyin, o, sizə necə hərəkət edəcəyinizi dərhal söyləyəcək. Bəzi çətinliklər yarana bilər, lakin siz yaxşı əhval-ruhiyyədə və nikbinlikdə qalacaqsınız. Bu, ətrafınızdakı insanların xoşuna gələcək. Şübhəsiz ki, çoxları sizinlə söhbət etmək və sizi daha yaxından tanımaq istəyəcək. Romantik bir hekayənin başlanğıcı mümkündür, bir çox insanlar sizinlə söhbət etməkdən məmnun olacaq. Ola bilər ki, çoxdan dost olduğunuz insanlar sizə özlərini xatırlatsınlar. Köhnə əlaqələri bərpa etmək və mübahisə etdiyiniz insanlarla barışmaq çətin olmayacaq. Özünüz də əyləncəli bir gün keçirəcəksiniz və başqalarını da sevindirəcəksiniz. Oğlaq. İşgüzar nöqteyi nəzərdən bugün əlverişli gün deyil. Çətin ki, ciddi iş görmək və mürəkkəb məsələləri həll etməyə həvəsiniz olsun. Çox güman ki, buna ehtiyac olmayacaq. Yaxınlıqda dostlar və ya digər yaxın insanlar olacaq və bəzi çətinlikləriniz yaransa belə, onların öhdəsindən gəlməyə kömək edəcəklər. Gün məşğul alınacaq, çox şey diqqət tələb edəcək. Planlaşdırılan işlərə tamamilə yeni vəzifələr əlavə olunacaq və siz onları necə həll edəcəyinizi tez tapmalı olacaqsınız. Günün əvvəlində özünüz hərəkət etməlisiniz, lakin sonradan kömək və dəstək üçün kiməsə müraciət edə bilərsiniz. Bir çox oğlaqlar başqalarının üzləşdiyi çətinliklərdən narahat olacaq və başqalarının problemlərini həll etməli olacaqlar. Öz işlərinizi unutmamağa çalışın. Günün ilk yarısında diqqətinizi onlara yönəltməyi bacarsanız, istədiyiniz nəticəni tez əldə edəcəksiniz. Rutin məsələlərin həllində təşəbbüskar olun. İdeyalarınızı daha səmimi şəkildə söyləyin. Qarşı tərəfin mövqelərini mütləq şəkildə nəzərə alın. Tənqid və iradların sayını artırmayın. Aqressiv davranmayın. Uğurların sayını artırmaq istəyirsinizsə, prosesləri izləyin, şansları dəyərləndirin. Birgə fəaliyyət üçün o qədər də yaxşı zaman deyil, yeni tanışlarla ümumi dil tapmaq asan olacaq. Əvvəllər əlaqə qurmaq istəməyənlərlə də yaxşı yola gedəcəksiniz. Belə insanlar sizin incəliyiniz və başqalarına qarşı səmimi qayğıkeşliyinizdən xoş anlamda təəccüblənəcəklər, günün ikinci yarısı ünsiyyət üçün əlverişli olacaq. Müxtəlif insanlarla asanlıqla ümumi dil tapa bilərsiniz. Ancaq bəzi yorucu vəzifələr, eləcə də yüksək konsentrasiya tələb edən fəaliyyətlər üçün çətin ki, uyğun gəlsin. Çox güman ki, bu zaman siz istirahət etmək istəyəcəksiniz və belə bir fürsət yaranacaq, amma gün əlbəttə ki, istirahət, əyləncə və xoş ünsiyyət üçün münasib olacaq. Axşam gələcək haqqında düşünmək, qərarlar qəbul etmək və planlar qurmaq üçün yaxşı vaxtdır. Dolça. Hər şey gözlənildiyi kimi alınmayacaq. Ancaq planlarda dəyişikliklər sizi incitməyəcək, sevindirəcək. Ola bilsin ki, qəfildən hansısa maraqlı tədbirdə iştirak etmək, köhnə tanışlarla görüşmək və ya qısa bir səfərə çıxmaq imkanınız olacaq. Bugün üçün vacib bir iş planlaşdırırsınızsa, özünüz hərəkət etməyə hazır olun. Mürəkkəb işlərin öhdəsindən gəlmək, əvvəllər çoxlarını çaşdıran məsələləri həll etmək üçün köməyə ehtiyacınız olmayacaq. Gün planlar qurmaq üçün də münasibdir. Güclərinizi düzgün qiymətləndirəcək və hadisələrin necə inkişaf edəcəyini proqnozlaşdıra biləcəksiniz. Səhər həm yeni təşəbbüslər, həm də əvvəllər başlayan işləri tamamlamaq üçün əlverişli olacaq. Əgər ehtiyacınız varsa, kömək tapmaq çətin olmayacaq. Hətta yad adamlar da istəklərinizə asanlıqla cavab verəcəklər. Mühüm, önəmli məsələlərin həllini gecikdirməyin. Bəzi məqamlarda lider mövqeyi tutmalı, yaxın ətrafınızdakı insanları arxanızca aparmalısınız, günün ikinci yarısında birgə layihədəki tərəfdaşınızın dediklərinə qulaq asın. Kobud və qaba insan təsiri bağışlamayın. Yaxınlarınız arasında çətinə düşmüş insana yardım etməyi unutmayın, səhhətinizin və sağlamlığınızın ziyanına olaraq qəhrəmanlıq etməyin. Kari situasiyanın təfərrüatlarına varın, gün ortadan sonra yəqin ki, dincəlmək istəyəcəksiniz və belə bir fürsət yaranacaq. Bu müddət ərzində hər hansı izdihamlı tədbirlərə qatılmağı planlaşdırmasanız daha yaxşıdır. Onlar sizi sevindirmək əvəzinə daha çox yoracaqlar, günün ilk yarısında planlaşdırılmamış səfərlər mümkündür.
İkincisi daha sakit və proqnozlaşdırıla bilən olacaq. Axşama doğru başqalarını başa düşmək və onlarla ümumi dil tapmaq bir o qədər asan olacaq. İnsanlarla ortaq dil tapmaq çətin olmayacaq, hətta yeni tanışları da mükəmməl başa düşəcəksiniz. Yaxınlarınız diqqət və qayğınızdan məmnun qalacaq, onların ixtiraçılığı sizi xoş anlamda təəccübləndirəcək. Ulduzlar xüsusilə gənc dolçalara dəstək olacaqlar, onların bütün gizli arzuları gerçəkləşə bilər. Balıq. Gün hadisələrlə dolu olacaq və bu sizi sevindirəcək. İntuisiyanız sizə bugün nə ilə məşğul olmağın düzgün olduğunu və nəyi təxirə salmağın daha yaxşı olacağını söyləyəcək, vaxtınızı boşa keçirməyəcəksiniz. Günün ilk yarısında nəsə plana uyğun getməyə bilər, anlaşılmazlıqlar, işdə gecikmələr, əvvəllər yaxşı anlaşdığınız insanlarla fikir ayrılıqları ehtimal olunur. Ancaq çox narahat olmamalısınız, çünki hər şey tezliklə düzələcək. Müsbət tendensiyaların təsiri hər saat artacaq, buna görə də dəyişikliklər tez baş tutacaq. Özünüz üçün real hədəflər qoymağa çalışın. Bir çox balıqlar uzun müddət əvvəl qazandıqları təcrübədən faydalanacaqlar. Onun sayəsində bürcün nümayəndələri uğursuz səhvlərə yol verməyəcəklər. Çalışdığınızı kollektivdəki ümum abhavaya rəhmən fikrinizi və mövqeyinizi söyləməkdən çəkinməyin. Rəhbərlik təşəbbüsünüzü dəyərləndirə bilər. Mövqeyinizi argumentlərlə möhkəmləndirməyi unutmayın. Günün ikinci yarısında işgüzar tərəfdaşlardan biri və ya şəriklə münasibətləriniz gərginləşə bilər. İstehsalat, biznes, kommersiya və ya təhsil məsələlərində təcrübəsiz insanlara güvənməyin. Orqanizm sınaq vasitəsi deyil, gün əyləncə tədbirlərində iştirak etmək, ictimai çıxışlar etmək, müsabiqə və yarışmalarda iştirak etmək üçün münasibdir. Şübhəsiz ki, diqqət mərkəzində olacaqsınız və bundan həzz alacaqsınız. Maraqlı tanışlıqlar yer ala bilər. Bürcün bu cür nümayəndələri şübhəsiz ki, ilham alacaqlar. Həm də çox xoş tanışlıqlar vəd edilir. Çox güman ki, pul gəliri, həmçinin qiymətli hədiyyələr olacaq. Planlaşdırılmamış xərcləri istisna etmək olmaz. Ancaq çox güman ki, kiçik məbləğlərdən söhbət gedəcək. Məqsədə doğru aparan yolda qarşınızı kəsə biləcək yeganə məqam heç bir ehtiyac duyulmadığı təqdirdə nüansları mürəkkəbləşdirməyin, həddən artıq emosionallıq əhvalınıza mənfi təsir edəcək. Səs-küylü əyləncələrə qatılmayın, ailəvi istirahətə üstünlük verin, çox cəhdləriniz yaxşı nəticə verəcək, ən cəsarətli təşəbbüslər də uğurlu olacaq. Ulduzlar şəxsi münasibətlərdə təşəbbüsü ələ keçirən bürc nümayəndələrinə dəstək verəcək, kiçik pul gəliri ehtimalı var ola bilər ki, borclarınız qaytarılsın və ya uzun müddət əvvəl görülən işlərə görə sizə maaş verilsin.